Burada bir nəfər ki var, bu rejim rəisidir. Adı Sahildir. Vəli Şirinovun keçmiş rəisi. İndi penitensiar xidmətdə Misali Seydovun köməkçisidir. Onun bacısı oğludur, Vəli Şirinovun. Çox özündən arxin, belə o ayına keçirəm söz atır, bir ana keçirəm partiyamızın əleyhinə söz atır. Yəni, bu barədə dəfələrlə lazım olan yerə demişəm ki, bu mənə qarşı təhdid edir də. İndi bu gündə bir nəfər işçisi var, Ceyhun adlı bir nəfərdir. Amma öyrədilmiş haldadır, nədir? Onunla biraz mübahisəm oldu, rəisimlə məlumat oldu. Sonra buna özünə dedim ki, sən işçilərindir də, sən rejim rəisisən. Bəs belə eləməsin də, bu belə formada eləməsin, problem yaşamayaq. Sakitə sorokumuzu yola verək. Mənim sizinlə heç bir problemim olmasın. Deyir ki, mən sənə müdafiə eləməyəcəm ki, mən öz işçimi müdafiə eləməliyəm, onu müdafiə eləməliyəm. Durum, müxalifətçi burada müdafiə eləyəcəm. Belə deyəndə çabuğu mən lazım olan yerə deyərim, yəni problem yaşayar. Mətbuatda çıxacaq, burada yaxşısı alınmayacaq. Deyir ki, mən axtarmıram mən mətbuatda mənim adım çıxsın, mənə bəşə rütbəmi artırdılar. Mən istəyirəm mənim adımı tez-tez yazasınız, mənə populyar eləyəsiniz, vəsfəm artsın. Yəni, bu dərəcədə belə bir, nə bilim, naşılıqdan əmələ gəlir və yaxud arxinçilikdən əmələ gəlir, nəydən əmələ gəlir, nə istəyir bilinmir. Bu Sahil müəllim həddindən artıq çox özünə belə arxeyindəsinə, kim arxeyindir, niyə arxeyindir bilmirəm, dəfələrlə təhdid edir. Yəni, olsun da xarş edilən bütün lazım olan adamlardan ki, bu barədə ölçü götürsünlər. Ən çox belə-belə şeylər, bilməm, bu həqiqətən öyrədilmiş adamdır və yaxud nədir. Bu başdan da istəyirəm hər kəsə bildirəm ki, sabah bir şey olanda, yəni, qoy hər kəsin məlumatı olsun. Deməli, şəhərə kimi özləri də yanımda olub, burada DPNK deyirəm bir şey, Anar müəllim, o da yanımda olub şəhərə saat 4-ə qədər ki, halım pisləşmişdi. Neçə formada dərman atmışam, sinir xəstəsiyəm, ürəyim problem var, ürəyimlə xəstəsiyəm, malcı olmuram. Özləri bəşə bir 10 çeşiddə dərman veriblər, 10 növdə dərman veriblər ürəyimlə bağlı. Bəşə bir oz dərman atmışam, əsəbdən, sinirdən, ürəyimlə ağrısından, səhərə kimi də yatmamışam. Bunlar üçün məni başqa şəhə sürülürlər, məsələn, infarkt keçirdim, paraliz keçirdim. Olmaz axı bu dərəcədə, biz... Ona görə xarş edirəm ki, lazım olan orqanlardan məlumat versinlər, gəlsinlər. O dərmanlarımın da hamısın dövlət tərəfindən verilib. Yəni, bunlar penitensiar xidmət tərəfindən verilib dərmanlarım. Dəfələrdən gəlib kardiogram edirlər, ürəyimlə bağlı. Çox sağ olun, təşəkkür edirəm.